Xançalova Arzu Vüqar qızı, 9 yaşında. Mən kəskin leykoz xəstəliyinə əziyyət çəkirəm. İndi mən Taysemi xəstəxanasında yatıram. Anamı ortamı 7 ildə onun bircə dənə övladıyam. Onların da uşaq qoyma şansları yoxdur. Maddi durumumuz çox aşağıdır. Pul çatdıra bilmirik. Məlcamın davam etməsi üçün xahiş edirəm mənə kömək etkin. 9 yaşlı Paçalova Arzu kəskin qan leykozu xəstəliyindən əziyyət çəkir. Arzunun valideynlərinin bildirdiyinə görə, övladları Türkiyə aparılıb orada müalicə olunmalıdır. Amma bunun üçün ailədə maddi vəsait çatışmamazlığı var. Arzu və ailəsi Leyla və Mehriban Əliyevaya müraciət edərək ona kömək göstərilməsini istəyib. Arzu və ailəsi həmçinin imkanlı şəxslərin də onlara köməklik etməsini istəyiblər. Balaca Arzuya kömək etmək istəyən şəxslər 050-861-76-76 nömrəsinə zəng edə bilərlər.